Mən əsəf tutursan ki, niyam nədir? Niyamətdin deyinən. Amma özündə niyam deyirsən. Milli Az xəbər verir ki, bunu Zaur Kamal aparıcısı olduğu proqramda qonağı aktyor rejissor Kənan İmimə müğənni Niyam Salamini təqdim edərkən deyib. Rejissorla aparıcının at söhbəti müğənnini əsəbləşdirib. Mənim adıma ilişməyin. Ey, adla zarafatsat etməyin. Özünüzü yığışdırın. Ad soyadım Niyamətdin Səfərovdur. Ənkə Niyamətdin olduğu üçün Niyam Salami etmişəm. Şio, bitti. Bir dənə Niyamətdin olar ona görə. Salami də atamın adıdır.